Ötən gün günorta saatlarından başlayaraq Oğuz rayonu ərazisində qeyri-sabit hava şəraiti hökm sürür. Güclü leysan yağışları nəticəsində rayon mərkəzindən 50 kilometr məsafədə yerləşən Filfilli kəndinə sel gəlib. Sel kənddə ciddi fəsadlar törədib. Filfilli kəndində kənd daxili çaylardan sel keçib. Dağlardan gələn sel suları kənd daxili yolları yuyub, sakinlərin şəxsi təsərrüfatlarına ziyan dəyib. Ev quşlarını, arı pətəklərini sel aparıb. Bir neçə sakinin həyətyanı sahəsinin daş hasarlarını dağıdıb. Sel gəldi, axşam basdı həyəti, arı eşiklərini su apardı. Həyətin güzəlini görürsə vəziyyətini. Yəni, hər dəqiqə təhlükədəyik. Kəndin bir səsindən digər səsinə gedən yolun üstündəki körpünü sel suları dağıdıb. Selin yolları yuması səbəbindən rayon mərkəzinə gediş-gəlişdə problemlər yaranıb. Həqiqətən bu yağış çox böyük ziyan verib kəndə. Yolların hamısı bağlanıbdır. Kəndə elə yer var ki, kəndin yarısına qədər evlərin həyətləri heç yerə maşın texnika işləmir. Ümumiyyətlə, texnika cəhətdən həm buldozerdir, həm kondumu, bu yol təsərrüfatında işləyən texnikalardan kənddə heç bir şey yoxdur. Ona görə bizə köməklik lazımdır. Saat 5-6 radələr yağış başladı, ilbirdən bir güclü yağış başladı. Ardıras kəsimdən başlı bir yarım saat yağdı. Sel gəldi, yeri yurdam sel götürək vardı. Bu da görünən vəziyyət. Tüm körpü, zaten tam tüm başlı getdi. Bu da bizim baba vəziyyəti, bu da vəziyyətimiz. Çıxlarımız axşamdan olmadı. Yəni, sağ olsun, əməkdaşlar gəldilər, bərpa elədi. Hal-hazırda da demək olar ki, yağış dəyənməyib, təhlükə böyükdür. Kənddə baş vermiş hadisəni aradan qaldırmaqdan ötürü tədbirlər görülməyə başlamışdır. Qeyd edək ki, Filfilli kəndindən 8 kilometr uzaqda yerləşən Xaçmaz kəndində də bir sıra fəsadlar yaranıb. İlkin Piranov, Samirə Qurbanova, Space Xəbər, Oğuz.